Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. 8 nəfərdən ibarət bir qrup Moskvanın cənub-qərbindəki Kankovo rayonundakı bir avtomobil xidməti məntəqəsində atışıb. Hüquq mühafizə orqanlarının əməkdaşları həmin ünvana çatdıqda bir neçə kişi aşkar ediblər. Birinin bir nahiyəsində açıq yarı olub, ikincisində qolunun qapalı sınığı və sıyrıqları, üçüncüsündə qapalı kəllə sarsıntısı və ayaq zədəsi diaqnozu qoyulub. Həmçinin 1980 və 1991-ci il təvəllüdlü iki işsiz də hadisə yerində saxlanılıb. Əlavə araşdırmalar üçün polis bölməsinə aparılıblar. Saxlanılan şəxslərin dediyinə görə naməlum şəxs münaqişə zamanı zərər çəkənlərdən birinə atəş açıb sonra hadisə yerindən qaçıb. Digər məlumata görə münaqişə iştirakçıları Azərbaycan və Dağıstan vətəndaşları olublar. Avtomobil xidmətinin Azərbaycanlıların xoşuna gəlmədiyi nəticədə söyüş silahla mübarizəyə çevrilib.